Ağdam Sənaye Parkındakı müəssisələrdə 100-ə yaxın şəxs işlə təmin olunub. İşlə təmin edilənlər əsasən keçmiş məcburi köçkünlərdir. Qeyd edək ki, Sənaye Parkı çox profilli olmaqla müxtəlif peşələrə əhatə edən işçilərin əmək fəaliyyətinə cəlb edilməsi üçün universal platformadır. Onların hər biri doğma şəhərlərinin dirçəlməsində pay sahibi olmaq üçün əllərindən gələn əsr gəmirlər. Burada istehsal edilən inşaat məhsulları işğaldan azad edilən ərazilərdə aparılan yenidən qurma işlərində istifadə edilir. Ağdam Sənaye Parkında işlə təmin edilənlərin əksəriyyəti ətraf ərazilərdə məskunlaşan keçmiş məcburi köçkünlərdir. Hazırda müəssisədə 100-ə yaxın şəxs çalışır. Eyni zamanda 55 nəfər üçün sənaye parkındakı müəssisələrin istehsal bazalarında peşə kursları təşkil edilib. Bütün Ağdamlılar ki, məni çox sevindirir Ağdam rayonunda çalışmaq və biz hal-hazırda zavodumuzun fəaliyyəti yanğın şütləri, havalandırma sistemləri və digər dəmir metal məmulatlarının istehsalıdır. Mən bugün çox sevinirəm ki, zavodun istehsalından bir payda mənim öhdəmə düşür. Metal konstruksiyalarla bizim gözəl tikilən evlərimizə lazım olan məhsullardan qapılar, müəccərlər hazırlayırıq və yığım prosesində iştirak edirəm və ona görə də biz hər zaman çalışırıq ki, orada tikilən evlərin hər bir avadanlığını lazımı qaydada gözəl bir konstruksiyada çatdıraq. Qeyd edək ki, sənaye parkındakı müəssisələr əsasən müxtəlif təyinatlı ayaqqabı və çəkmə, metal məmulatları, divar kağızları, dam örtükləri, elektrik paylayıcı avadanlıqlar, eyni zamanda beton istehsalı kimi sahələri əhatə edir. Dövlət Məşğulluq Agentliyi ilə birgə fəaliyyətimiz nəticəsində fabrikimizə müdavimlər qəbul olunur. Bu müdavimlərə müəyyən edilmiş proqram çərçivəsində praktiki təlimlər keçirilir. Bu prosesə xaricdən dəvət etdiyimiz mütəxəssislər cəlb olunub. Praktiki təlimlər nəticəsində yüksək nəticələr göstərən müdavimlər artıq rəsmi olaraq işə qəbul olunur. Böyük qayıdış dövlət proqramının əsas prioritetlərindən biri işğaldan azad olunmuş ərazilərə geri dönmüş sakinlərimizin, məskunlaşmış sakinlərimizin məşğulluğunun təmin olunmasıdır. Nazirliyi olaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi də bu istiqamətdə mütəmadi olaraq tədbirlər həyata keçirilir. Bugün qonağı olduğumuz Ağdam Sənaye Parkında da bu istiqamətdə bir çox işlər aparılmışdır. Xatırladaq ki, 3 il bundan əvvəl yaradılan Ağdam Sənaye Parkı 190 hektar ərazini əhatə edir. Parkın yaradılmasında məqsəd işğaldan azad edilən ərazilərin dirçəldilməsi, Qarabağın sənaye potensialının reallaşdırılması, sahibkarlığın dəstəklənməsi və əhalinin istehsal sahəsində məşğulluğunun artırılmasıdır. Qasım Xuluflu, İbrahim Yusifli, İTV Xəbər, Ağdam.